Hər birinizi kanalımda salamlayıram. Kanalıma xoş gəldiniz. Bugün mən kəsmikli pirok reseptini sizlərlə paylaşmaq istəyirəm. Çox-çox kövrək, çox gözəl alınan bir pirokdur. Əvvəl 200 qram kərə yağını 500 qram unun üzərinə əlavə edib süzgəcdən keçirdirəm. Onu da deyim ki, kərə yağı çox soyuq olmalıdır. Süzgəcdən keçirdikdən sonra biraz da əlimlə ovub, geridə qalan ərzaqları da üzərinə əlavə edib xəmir hazırlayıram. Ərzaqların dəqiq miqdarını videonun alt bölümündə qeyd edəcəm. Hazır olan xəmiri külə-kə büküb bir neçə dəqiqəliyinə soyuducuya qoyuram. İçliyini hazırlayıram. İçliyi üçün kəm şirin satılan kəsmiklərdən istifadə edirəm. Uşaqlar şirin sevdiyinə görə üzərinə biraz da şəkər pudrası əlavə elədim. 2 ədəd yumurta götürmüşəm. Yumurtanın birini bütöv, o birisini də ancaq ağını əlavə edirəm. Sarısını üzərinə sürtmək üçün saxlayıram. Biraz qatı olduğuna görə üzərinə biraz da xama əlavə edib qarışdırıram. Əgər siz adi kəsmik götürsəniz, kəsmiyi mütləq blenderdən keçirmək lazımdır ki, içərisində xırda-xırda qalmasın, onu da yaxşı olmur. Xəmri yayıb, əvvəlcədən içərisini yağlayıb unladığım bişirmə qabının içərisinə yerləşdirirəm. Üzərinə hazırladığım içliyi əlavə edib, xəmrin artıq qalan hissələrindən də üzərinə bəzək hazırlayıram. Bu şəkildə hazırladıqdan sonra üzərinə bir ədəd yumurtanın sarısına bir böyük qaşıq süd əlavə elədim. Piroqun üzərinə çəkib əvvəlcədən 185 dərəcə qızdırdığım sobada bişirirəm. Piroq bişdi, hazır oldu. Üzərinə zövqə görə pudra şəkəri səpələyirəm. Bu şəkildə çox dadlı, çox kövrək, çox gözəl bir piroq alındı. Siz də hazırlayın. Əgər bəyəndinizsə kanalıma abunə olmağı unutmayın. Sağ olun, sağlıqla qalın.